Naxçıvan Muxtar Respublikasının yaranmasının 100 illiyi və Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin Fizika İnstitutunun alimlərinin yubileyinə həsr olunan Fizikanın aktual problemləri mövzusunda beynəlxalq elmi konferans keçirilib. Naxçıvan Dövlət Universitetində keçirilən konfransda çıxış edən rektor Elbrus İsayev qeyd edib ki, Ali Təhsil Ocağında bakalavr üzrə fizika və fizika müəllimliyi, magistratura üzrə fizika fənninin tədrisi, metodikası və metodologiyası, yarım keçiricilər fizikası, doktorantura üzrə isə nəzəri fizika, yarım keçiricilər fizikası, bəş cisimlər fizikası ixtisasları üzrə kadr hazırlığı həyata keçirilir. Elbrus İsayev bu ixtisaslar üzrə təhsil alan tələbələrin müvafiq laboratoriyalarda keçdikləri təcrübi dərslərin əhəmiyyətindən danışıb, konfransın işinə uğurlar arzulayıb. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi Fizika İnstitutunun baş direktoru Arif Həşimov qeyd edib ki, konfransın məqsədi fizikanın əsas istiqamətləri ilə bağlı aktual elmi müzakirələr aparmaq, əldə ediləcək elmi nəzərə nəticələrin təcrübədə tətbiqinin forma, metod və yollarını müəyyənləşdirməkdən ibarətdir. Konfransda laylı kristallarda radiasiya effektləri, yarım keçirici nazik təbəqələrdə ifrat keçiriciliyin elektron fonun mexanizmi mövzularında məruzələr dinlənilib. Sonra Naxçıvan Muxtar Respublikasının 100 illik yubileyinə həsr olunmuş video şərhə baxış olub. Konfransa onlayn şəkildə qoşulan Türkiyənin Qazi Universitetinin professoru Cengiz Taplamacaoğlu, Danimarka Elmi Tədqiqat Mərkəzinin professoru Nasir Tabatabey, Meksika Nüvə Tədqiqatları Mərkəzinin professoru Natiq Atakişiyev və Rusiya Federasiyası Dubna şəhərinin Birləşmiş Nüvə Tədqiqatları İnstitutunun professoru Yevgeni Yakuşevin çıxışları dinlənilib. Konfrans iki bölmədə öz işini davam etdirib. Konfransın ardınca keçirilən görüşdə əməkdaşlığın verəcəyi perspektivlər, gələcək fəaliyyət istiqamətləri barədə müzakirələr aparılıb və əməkdaşlıq memorandumu imzalanıb. Sonda rektor Elbrus İsayev Fizika İnstitutunun baş direktoru Arif Həşimova hədiyyələr təqdim edib. İki tərəfli birgə elmi tədqiqat işlərinin aparılması, elmi tədqiqat işlərinin nəticələrindən birgə istifadə edilməsi, alınmış nəticələrin birgə müəllifliyinə dərc edilməsi və eyni zamanda müxtəlif sahələr üzrə, müxtəlif elmi istiqamətlər üzrə, fəndlər üzrə mühazirələrin Naxçıvan Dövlət Universitetində təşkil olunması və eyni zamanda daha təşkil olunmuş mühazirələrdə kadrların seçilməsi, müəyyən olimpiyada xarakterli tədbirlərin keçirilməsi və s. Bütün bu sahələrdə əməkdaşlığımızı daha da genişləndirmək kimi məqsədlər qarşıya qoyulmuşdur. Biz Naxçıvan Dövlət Universitetinin də bazasını yüksək qiymətləndiririk. Əməkdaşlıq müqaviləsindən gözləntilərimiz birgə magistratura və doktorantura sahəsində kadr hazırlığı aparmaq, Fizika İnstitutunun professorlarının Naxçıvan Dövlət Universitetində dərslərə cəlb eləmək və onların Fizika İnstitutunun bazasında olan elmi tədqiqat laboratoriyalarından bizim alimlərimizin, gənc tədqiqatçılarının səmərəli istifadəsinə nail olmaqdır ki, bugün qarşılıqlı surətdə biz bu əməkdaşlıq perspektiv layihələrinə razılaşdıq. İnanırıq ki, bu həm gələcəkdə Fizika İnstitutuna yeni mütəxəssislərin cəlb olunmasına dəstək olacaq, həm də Naxçıvan Dövlət Universitetində fizika ixtisasının həm nüfuzun artmasına, həm də fizika ixtisasının kadr potensialının güclənməsinə öz töhfəsini verəcəkdir. Pərviz Hacılı, ATV Səyyad Axşı Məhərrəmov, NTV Xəbər.